Salamlayıram bütün inkubator həvəskarlarını. Gördüyünüz kimi yenə inkubatorumuzu yığmışıq. Qəşəng səliqəli şəkildə yığılıbdır inkubatorumuz. Demək inkubatorumuz sırf qaz üçün yığılıbdır. Yəni gördüyünüz kimi içərisində qaz latoklarıdır. Demək, qaz hinduşka yumurtası vursa 725 dənə qaz, 725 dənə hinduşka gedir. Bizdən əlavə olaraq toyuq latokları alıbdır, görürsüz. Demək, əlavə toyuq latokları vursa əgər, yəni bu latokları çıxardıb toyuq latokları vursa 1044 ədəd toyuq, 1044 ədəd də ördək yumurtası gedir. Demək, inkubatorumuz tam avtomatik rejimdə işləyir. Gördüyünüz kimi yenə hədiyyələrimizdir. Hər bir şey buradadır. Əlavə bizdən çıxış səbətləri alıbdır. Yəni çıxışı öz daxilində eləyəcəkdir. Yəni yumurtanı vuracaq çıxış vaxtı da perevod eləyəcək çıxış səbətlərinə, orada qəşəng çıxışını eləyəcəkdir. Demək hər kəs məndən nömrə soruşur qardaş. Mən bütün videolarda nömrə göstərirəm. Baxın, nömrələrimiz buradadır. Kim istəyir əlaqə saxlasın. Əlaqə saxlasın, heç bir problem yoxdur. Günün 24 saatı nömrəmiz aktivdir. Gördüyünüz kimi latoklar tam zavodskoy latoklardır. Hər biri qaz, hinduşka latoklarıdır bunlar. Həm qaz, həm hinduşka gedir. Biz müştəriyə qaz ayrı, hinduşka ayrı, belə yalandan alladıb satış eləmirik bəziləri kimi. Bu latoka həm hinduşka, həm qaz gedir. Ümumiyyətlə liboy latok fərqi yoxdur. Nə olur olsun. Yumurta oturursa vəsə, bitdi, getdi. O həmin latoka istədiyin yumurtanı vura bilərsən. Yenə deyirəm, əlavə bunlar toyuq latoklarıdır. Görürsüz, bunlar toyuq latoklarıdır. Müştəri bizdən əlavə olaraq alıbdır. Həm toyuq, həm qaz, həm hinduşka, həm ördək. Ürəyin nə istəyir vuracaqdır. Demək, bu inkubatorumuz da inşallah Naxçıvana gedəcəkdir. Burada bir dənə də inkubatorumuz var. Bu sırf dekorativa yığılıb. Bu da Naxçıvana gedəcək. İndi inşallah bunu da çəkilişini eləyəcəyəm. Əlavə zakazlarımız çoxdur. Baxın, burada da var, burada da var, bax orada da var. Ondan bu inşallah sabah yola salacağıq. Bu da bu ikisi eyni adamındır. Ola o isə ayrı-ayrı yığdırıb. Qaz ayrı, toyuq inkubator üçün, yəni yumurtası üçün ayrı yığdırıbdır. Müəyyən yerlərə qoyub işlədəcəkdir. Ona görə 2 ədəd yığdırıbdır. Allah xeyrin versin. Demək, kimə belə inkubatorlar lazım olsa əlaqə saxlanın. Bizim inkubatorlar Azərbaycanda ən dözümlü, ən keyfiyyətli, ən səliqəli inkubatorlardır. Bütün detalları tam orijinaldır, hər bir şeyi. Poddelka heç bir iş görmürük, heç bir iş. Şurubundan, boltundan, qaykasından, hər bir şeydə, yəni elektronikası, şunurları, latokları, hər bir şeyi tam orijinal zavodskoy detallardır. Kim də istəsə əlaqə saxlasın, nömrələrimiz var. Bax, yenə göstərirəm əlaqə nömrələrimizi. Əlaqə saxlayın. Bundan yaxşısı yoxdur. Bunu bütün Azərbaycan bilir. Bizim inkubatorlar ən keyfiyyətli inkubatorlardır, ən dözümlü inkubatorlardır. Bu günə qədər heç bir problemimiz olmayıb. Kim istəsə əlaqə saxlasın. Əlavə olaraq bax çıxış səbətləridir, latoklardır, hər bir detalda varımızdır. Kim nə istəyirsə əlaqə saxlasın. İnkubatorlarımız göz qabağındadır. Girin səhifəmdə də baxın. Görün Azərbaycanın ən gözəl inkubatorları kim düzəldir, kimdədir və hardadır. Əlaqə saxlayın, yığaq gözəl inkubatorlar, verək gedin gözəl nəticələr alın. Sağ olun.